Arif müəllim, mən hər kəsin istifadə elədiyi balonkalardan almaq istəyirəm, tərləmək üçün. Bu haqda mənə nə məsləhət görərsiniz? Gördüyünüz kimi tələbəm belə bir sual verir ki, əziz izləyicilər, bu tərlədən balonkalar var ki, hansı ki geyinirsən məşq prosesində, belə xıttəyə kimi də bağlayırsan, bədən nəfəs almamağı, dəri məsamələrinin nəfəs almamağı nəticəsində başlayır bədən tərləməyə. Sən də daha çox tərləyirsən və elə bilirsən ki, sənin çəkin gedir. Bu tamamilə belə deyək də yanlış düşüncədir. Nəyə görə? Həmən o balonka, məsələn, elə bax bunun materialında olan bir şeydir də, bax belə klonkadır. Bunu da bura qoysaq, belə saxlasaq, həmən yeri açanda ora ucu nəm olacaq, su olacaq. Sənin dərinin məsamələri, mikro deşiklər var orada, xırda-xırda, nöqtə-nöqtə deşikciklər. Həmən onlardan tər çıxır və o nəfəs almalıdır. Nəyə görə deyirlər ki, məşq prosesində çalışın, pambıq geyimlərdən, alt geyimi, üst geyimi, pambıq geyimlərdən istifadə edin. Çünki pambıq təri, belə deyək də, çəkir öz canına, sən köynəyi dəyişsən, təzədən yenidən pambıq bir şey geyinirsən. Ona görə də kim ki, gedib o balonkalardan almaq istəyir. Güya şimdi düzdür, balonka satanlar məni bəyənməyəcəklər. Kim istəyir getsin alsın. Yəni o sənin çox tərləməyin, sənin çox çəki itirməyin anlamına gəlmir. Bu sözü mən sizə bir mənalı şəkildə deyirəm. Yəni və buna əmin olun ki, pambıq geyimlər, normal geyimlər, belə deyək də adi köynək olsun, pambıq olsun amma. Uzun qol da giyinirsən, kapşonka giyinirsən, nə giyinirsənsə o da pambıq olsun. Ola bilər qalın geyim, problem yoxdur. Amma sırf şalvarı, köynəyi, balonka giyinib bağlayırsan, qaçırsan ki, çox tərləyəcəm, çox çəki itirəcəm, çox nəticə qazanacam, bu tamamilə yanlış düşüncədir. Yəni, qısa konkret olaraq, həmin balonkalar sadəcə özünüzü aldatmaqdır. Bu, mənim üçün bekara bir şeydir. Heç kəsə də yəni, məsləhət görmürəm. Sırf getsin həmən o balonkanı al, tərləyəcəksən. Boş şeydir, yalandan. Bağlayıb yaxasını, biraz hərəkət edir, tərləyib, ayda bir sən nə qədər tərlədim. Sən o tərləməyinlə sənin çəkin getmir. Sənin çəkin normal qaydasında yeməyin balansını qorumaq və ağırlıq məşqi kardio. Bunların kompleks şəkildə birləşməsi nəticəsində olur. Mənim onlayn proqramlarıma qoşulun, sizi də formaya salın. Razı qaldıq cavabından. Matı.